Gördüyünüz kimi tam yeni formatta, yeni ildən yeni aksiyalara başlayırıq və bu vəziyyətdə baxın, Əliyevlər və Paşayevlərin plakatı ayaqlar altındadır və gəlib bura tiş edənlər bax plakatın üzərində belə dayanırlar, İlhamın üzərində, Mehribanın, Arif Paşayevin bax belə üzərində dayanırlar və bu formada baxın, bura öz ehtiyaclarını edirlər. Yeni ildən yeni aksiya bax bu formada olacaq, plakatlar altında. Gördüyünüz kimi bura Arif Paşayevin deməli qəbul otağıdır. Baxın Arif Paşayevin qəbul otağı birinci və ailə diktatorlar ailəsi layiq olduğu yerdə bu Arif Paşayevin səlaləsini digər kabinet Əlmin bunu baş prokuror Kamran Əliyevin kabinetidir. Baş prokuror kimi qəbulunda olmuşuq, məni haqlı sayıb. Bura Kamran Əliyevin qəbul otağı. Əliyevini Kamran Əliyev şəlaləni basırıq. Digər yer isə Ramiz Mehdiyev. Elmlər Akademiyasının rəhbəri, uzun illər prezident aparatında korrupsiyonerlərə krişalıq edən şəxs. Bu da Ramiz Mehdiyevin qonaq otağı. Bura isə gördüyünüz kimi şəxsən İlham Əliyevlə Heydər Əliyevin qonaq otağıdır, Asponun kənarında. Bax bu vəziyyətdə ailə hakimiyyətini bacardığımız qədər tualetlərdə rəzil edirik. Bizimlə qalın. Deməli Əliyevlər, Paşayevlər, Debil İlham Əliyev layiq olduğu yerə gelir. Açıqların tam tərsinə, bax bu vəziyyətdə. Hər həftə bu aksiya davam edəcək. Başa saldım böyle. Başa saldım. Ne demek ya? Ben başa saldım.